Ölkəmizdə baramaçılıq mövsümü başlanıb, Çin Xalq Respublikasından gətirilib, Qax Damazlıq İpəkçilik Stansiyasında inkubasiya edilən ipək qurdu toxumları kümçülərə paylanılır. Bu il Çindən gətirilən 21 min qutu ipək qurdu toxumu 41 rayondan olan kümçülər arasında bölüşdürüləcək. Hava şəraiti ilə əlaqədar ilk mərhələdə Aran, sonra dağlıq rayonların kümçüləri işə başlayacaqlar. Bunun üçün hazırlıq prosesi də artıq yekunlaşıb. Mövsüm ərzində 450 ton barama tədarükü gözlənilir. Tədarükçü şirkət hər kilogram baramaya görə 5 manat ödəyəcək, bundan əlavə 6 manat da subsidiya veriləcək. Hal-hazırda olduğumuz stansiya daxil olmaqla Axsu, Zaqatala, Bərdə, Zərdab rayonlarında da qurutma məntəqələri var və bu qurutma məntəqələrində hal-hazırda toxumlar inkubasiyaya qoyulub. İnkubasiya mərhələsi başa çatan kimi bu toxumlar əvəzsiz şəkildə kümçülərə paylanacaq. Və düşünürəm ki, qısa bir müddət içərisində bu paylama prosesi başa çatdırılacaq.